Salam əziz müəllimlər, əziz şagirdlər və auditoriyalar. Bu Bugünkü video izahım deməli qızıl qaydalar haqqında olacaq. Yəni ümumi qızıl qaydalar. İndiyə qədər gəldiyimiz mövzular da adətən konkret bir mövzunun video izahını verirdimsə, bu dəfə fərqli-fərqli və qısa olaraq bir neçə qaranlıq qalan mövzulara toxunacağam. Deməli, bir neçə çünki çox təkliflər oldu. Hər Əvəzudan birinə istəsə istənilir. Ona görə bir neçə özümü cəmləyib birlikdə video izahını hazırlamışam. Əvvəlcədən başlığı deyim ki, hansı video izahı olacaq. Yəni sonra ay müəllim mən bunları bilirdim, niyə baxdım bu videoya deməyəsiz. Yəni pillənlər də baxa bilər, yeni bir şey öyrənə bilər, yeni öyrənmə metodu və ya müəllimlər də istifadə edə bilərlər. Ola bilər hansısa şagirdlərdə ə e, mövzunun izahı zaman çətinliyi olarsa burdan yararlana bilərlər. Yəni hər ehtimalla mən yenə də hansı mövzulara toxunacağamsa videonun əvvəlində deyim. Deməli, bu gün 5 e, dənə mövzuya toxunacağıq. Əsas qaranlıq qalan bunlardır. E, deməli, ismin mənsubiyyət şəkilçiləyi ilə hal şəkilçilərinin fərqləndirilməsi. Bilirik ki, e, deməli, ismin mənsubiyyət şəkilçilərinin ikinci şəxsin tək ün şəkilçisi və üçüncü şəxsin tək və cəm olan ün şəkilçisi e, deməli, ismin hal şəkilçilərindən deməli O nun şəkilsi ismin hal şəkilçisi ilə yiyəlik halla oxşardı. Eyni zamanda ismində 3-cü şəxsin mənsubiyyət şəkilçisinin tək və cəminin şəkilçisi ilə üstü 4 ismin təsirlik hal şəkilçisi ilə eynidir. Yəni forma baxımından eynidir, amma mənalarında fərqlilik var. O mənaları izah eləyəcəm. Necə tapmaq lazımdır? Sonra l şəkilçisinin ismin və sifət düzəltmə funksiyasından danışacağıq. Bəzi sözlər var ki, l şəkilçisi artıranda isim olur, bəziləri sözlər var, sifət olur. Bunlar necə rahat tapılır? onun qızıl qaydasını deyəcəm. Daha sonra adlı halın nə sualı ilə qeyri-müəyyən yerlik halın və ya qeyri-məni təsirli halın nə suallarının fərqləndirilməsi? Daha sonra müəyyən miqdar sayı ilə isim anasında işlənən nümayitəvi sözlərdə kəmiyyət fərqi nə deməkdir? Bəzən belə bir sual çıxır ki, abituriyentlərin qarşısında və müəllimlərin öncün hansı sözdə nümayitəvi, hansı cümlədə nümayitəvi söz kəmiyyət fərqi əmələ gətirməyib. Ümumiyyətlə sualı başa düşmür ki, kəmiyyət fərqi nə deməkdir? Bunun tapmağın ən asan yolunu öyrədəcəm. Bir də ə, əsl nümayitəv sözlər nə deməkdir? Bir də görürsüz, deyək əsl nümayitəv söz, sözü seçin. Baxırsınız ki, bunların hamısı nümayitəv sözdür, amma əsl nümayitəv söz nə deməkdir? Buna da aydınlıq gətirəcəyəm. Deməli, ilk olaraq başlayaq ismin mənsubiyyət şəkilçiləri ilə hal şəkilçilərinin fərqləndirilməsi. Burda nümunə kimi qeyd eləmişəm. Hazır var burada. Deməli, birinci burada bu nümunəyə baxaq. Deməli, e, fikir verin hər iki sözə. Deməli, maşını mənim maşını xoşuma gəldi, bir də maşını sürdüm. Əvvəlcə qeyri-müəyyən, deməli, təsirli halla, daha doğrusu müəyyən təsirli halla, meta təsirli hallan mənsubiyyət şəkilçisini fərqləndirək. 3-cü şəxsin tək və cəminin dedik ki, mənsubiyyət şəkilçisi ilə, yəni özü 4-lə, təsirli hal şəkilçisi özü 4, 4 e, forma baxımından, yəni görünüş baxımından bir-birinə bənzəyirlər, amma fərqli mənalar iktəsib edirlər. Gəlin baxaq. Məsələn, iki tənə belə bir cümlə verəcək. Maşını xoşuma gəldi, bir də maşını sürdüm. Heç bir baxırsınız, sözün yazılış formasında heç bir fərqi yoxdur. Yəni heç birə baxanda heç va heç bir fərqi görə bilmirsiniz. Amma bunu necə tapa bilərik? Çox asan. Yadda saxlayın. Üçüncü bunu bilmək istəyirsinizsə ki, təsirli hal şəkilçisidir, yoxsa mənsubiyyət şəkilçisi, üçüncü şəxsin tək və cəmi. O zaman nəyə yanaşırıq? Üçüncü və şəxsin tək və cəmi mənsubiyyətini axtarırıqsa, biz ora İndi üçüncü şəxsin əvəzliyini artıracağıq. Yəni on əvəzliyini. Qısa konkret yadda saxlayın ki, təsirli hal şəkilçisi ilə mənsubiyət şəkilçisini fərqləndirmək istəyirsinizsə, əvvəlin sadəcə onun əvəzliyini artırmaqınız kifayətdir. Gəlin artıraq hər iki sözü artıraq. Əgər artıra biliriksə, həmin söz mənsubiyət şəkilçisidir. Artıra bilmiriksə, təsirli hal şəkilçisidir. Çox sadə. Birinci sözə baxaq. Maşını xoşuma gəldi. İndi gəlin ora onun əvəzliyini artıraq. Onun maşını xoşuma gəldi deyə bilərikmi? Nə demirik ki? Deyə bilərik. Deməli burdakı nədir? Bu ü şəkildirsi, burdakı ü şəkildirsi. Bu mənsubiyə şəkilçisidir. Çünki əvvəlinə onun sözün artıra bildik. Düzdürmü? Bura biz onun sözün yaza bilərik. Onun maşını xoşuma gəldi. Əgər bu sözü yaza biliriksə, deməli burdakı ü mənsubiyə şəkilçisidir. Amma yaza bilmiriksə, burdakı ü təsirli hal şəkilçisidir. Gəlin baxaq. Onun maşını sürdüm deyə bilərimi deyə bilmərik. Yəni bura onun sözünü yaza bilmərik. O maşını sürdüm deyə bilərik. Əgər o maşını sürdüm, yəni o əvəzliyini artıra biliriksə, bundan mənsubiyyət şəkilçisi olmaz. Mütləq suretdə bu təsirli hal şəkilçisi, yoxsa mənsubiyyət şəkilçisidir. Bunun cavabı və dərmanı budur. Bu iki əvəzlik. Əgər bu əvəzliyi artırmısınızsa, artıra bilirsinizsə istisnasız şəkildə bu mənsubiyyət şəkilçisidir. Yox, görürsüz bunun burdakı yiyəliyini. Fikir verirsiz burdakı yiyəli. Bu bundan birlikdə mənsubiyyət, yəni bunun mənsubiyyət şəkilçisi olmağının nümunəsi, yəni bariz nümunəsi budur ki, özündən əvvəlki sözlə birlikdə yəni buna mənsub, e, mənsubluq daşıyır. Kimin maşınıdır? Onun. Amma o maşını sürdüm deyəndə görürsüz Buradakı ü şəkilsiz təsirli hal şəkilçisi, şəkilçisi olduğunu gö özün göstərir. Yəni qısa olaraq yadda saxlayın ki, yəni mövzular çoxdur deyə qısa-qısa deyəcəm. Əgər onun sözün söhbət e, təsirli haldan mənsubə şəkilçisindən gedir. Əgər mənsubə şəkilçisidir yoxsa təsirli hal şəkilçisidir? Qısa konkret bir də nə bunu yadda saxlayın kifayətdir. Onun sözünü artıra bilirsizsə bu sözün əvvəlinə mənsubə şəkilçisidir. Artıra bilmirsinizsə təsirli hal şəkilçisidir. Sonra e, təs e, deməli hal e, e, şəkilçisi ilə deməli ikinci şəxsin tək mənsubə şəkilçisi var, ün şəkilçisi. Bunu necə fərqləndirəcəyik? Bu da e ilə bu qaydadır. Sadəcə əvəzliyi dəyişirik. Söhbət nədən gedir? İkinci şəxsin dedik təkinin əvəzliyidir. Daha doğrusu ikinci ikinci şəxsin təkinin mənsubə şəkilçisi ilə yiyəlik halın ortaq cəhətindən gedirsə, hə, mənsubiyyət şəkilçisi ikinci şəxsin təkidirsə, elə ora artıracağımız burada necə ki, mənsubiyyət şəkilçisi üçüncü şəxsin tək və cəmi deildiyi, biz də bura üçüncü şəxs əvəzliyini artırırıq. Bu da yenə qayda. İkinci şəxsin təkinin mənsubə şəkilçisi deyil. Bunu da əvvəllər ikinci şəxsin ikinci şəxs əvəzliyinə atırırsınız. İkinci şəxsin təkinin əvəzi. Məsələn, məsələn deyəndə konkret olaraq bunu da yazım bura, sənin sözü. Yəni ikinci şəxsdən getmir, ikinci şəxsin təkindən. Sənin. Artıra bilirsizmi? Yenə eyni qayda. Artıra bilirsizsə mənsubiyyə şəkilçisidir bu. Bu mənsubiyyə şəkilçisidir. Buna artıra bilirsizsə bu mənsubiyyə şəkilcisidir. Artıra bilmirsinizsə Deməli, e, yiyəlik hal şəkilçisidir. Kitabın rəngi xoşuma gəldi. Bunun əvəzinə sənin kitabın rəngi xoşuma gəldi demək olmaz. Amma o kitabın, baxın, o kitabın rəngi xoşuma gəldi. Eynilə bunla eyni qaydadadır. Deməli, burdakı ün şəkilçisi yiyəlik hal şəkilçisidir və fikri verin yiyəlik hal şəkilçisindən sonra mənsubiyyət şəkilçili söz gəlib. Yəni yiyəlik hal şəkilçisi, müəyyən yiyəlik hal şəkilçisi adətən özündən sonra mənsubiyyə şəkilçisi çəkilcisi ilə birlikdə işlənmək istəyir. Bu da mənsubiyyə şəkilçisidir. Yəni bunu bayaqki qaydalarınla qoyub tapa bilərsiz. Gördünüz, ın şəkilçisi gəlib, yəni yerinə tapıb burdakı ın şəkilçisi burada da var. Deməli, əgər ə, bura sənin sözünü artıra bilirsinizsə, burdakı ın şəkilçisi mənsubiyyə şəkilçisidir. Yox, o əvəzliyini artıracaqsınızsa, onda deməli orada mənsubiyyə şəkilçisi ilə söhbət gedə bilməz. Deməli bu iyel ya şəkilçisidir. Bu belə. Sonra l şəkilçisinin isim və sifət düzəltmə funksiyası. Məsələn, bəzi sözlər var ki, burada yazmışam, hazırdır. Nümunə kimi. Bəzi sözlər var ki, aha. Həm, belə deyək, l şəkilçisini artırırıq, o həm isim ola bilər, həm sifət ola bilər. Fikir verin burada: istedadlı, güclü, kəndli, Həsənli, duzlu, yağlı, şəhərli. Buların hamısı l şəkilçisi, yəni l üstü 4 söz. Lo istü 4 şəkilçisi ilə düzəlib. Eyni şəkilçidə heç bir fərqi yoxdur. Amma biz nə bilərik ki, bunların hansı isminə, hansı sifət. Bunun ən rahat və mexaniki yolunu öyrədirəm sizə. Bilənlər bilir, bilməyənlər öyrələsin. Bunu l şəkilçisini cümlədən, sözdən çıxarırsınız, yerinə sız üstü 4. Bax bu şəkilçini artırıb artırırsınız. Əgər bu şəkilçini artıra bilirsinizsə, həmin söz sifətdir artıra bilmirsinizsə isimdir. Gəlin baxaq. İstedadlı yazıb, düzdürmü? Gəlin bura yazaq. İstedadlı uşaq, düzdürmü? İstedadlı uşaq. Biz buna istedadsız uşaq deyə bilərikmi? Deyə bilərik. Deyə biliriksə deməli bu söz sifətdir. Yəni istedadlı sözü, istedadlı sözünün isim yoxsa sifət olduğunu bilmək istəyirsinizsə, l-ni çıxardırsız, yerinə sız şəkilçisi əlavə edirsiniz. Sız şəkilçisi artıra bilirsizsə o sözün yəni l forması deməli sifət imiş ki, biz eyni, yəni başqa bir sifət düzəldən şəkilçini ona artıra bildik. Deməli istedadlı sözü sifətdir. Yəni sız şəkilçisi artıra bilirik. Amma gəlin başqa söz artıraq. Məsələn kəndli kəndli oğlan. Yəni gəlin bu cümləyə baxaq. Kəndsiz oğlan deyə bilərikmi? Deyə bilmərik. Deməli burdakı li şəkilçisi qoşulmuş söz Yəni li şəkilçisi ilə birlikdə olan söz sifət deyil, isimdir. Sonra güclü insan, gücsüz insan deyə bilərik. Deməli nədir bu? Bu da sifətdir. Bu da sifətdir. Düzdür? İndi özünüz bunlar bir-bir digərlərini tapın. Kəndli nə dedik? İsimdir. Sonra Həsənli nədir? Həsənli məsələn e, Vüsal, Həsənli Vüsal, Həsənli İlqar, Həsənli ə e, Fuad, Həsənli, nə bilim Tural, Həsənli istənilən bir adam, Cavid. İndi gəlin bunu dəyişək. Həsənsiz Cavid. Həsənsiz Tural. Həsənsiz Fuad. Olarmı? Olmaz. Olmazsa deməli bu söz nədir? İsimdir. Sonra duzlu yemək. Duzsuz yemək olar mı? Olar. Deməli olarsa sifətdir. Yağlı yemək, eyni zamanda yağsız yemək olar? Olar. Deməli sifətdir. Şəhərli oğlan, şəhərsiz oğlan deyə bilərik deyə bilmər, yaxşısız olan olmaz. Deməli isimlidir. Yəni bu sözləri rahat tapmağın yolu budur ki, bura l, -l, -l şəkilçisini çıxardırsaz, sız şəkilçisini artırırsınız. Artıra bilirsənsizsə deməli, yəni artırdıqdan sonra mənalı söz yaranırsa, deməli ondan ə, əvvəlki, yəni l, -l şəkilçisi ilə olanda da bu söz sifət imiş. Yox, artıra bilmirsənsə, mənasız söz alınırsa deməli isim imiş. Sonra adlıq halın nə sualı ilə qeyilməyən giyəlik halı və qeyilməyən təhsili halının fərqləndirilməsi Aha. Buna baxaq. Adlı halın nə sualı ilə e, deməli, əvvəlcə qeyri-müəyyən yiyəlik hal və adlı halı oxunaq. E, fikir və bir şey deyim sizə, yadda saxlayın əvvəla qeyri-müəyyən yiyəlik halın, yəni e, özü ayrılıqda müstəqil cümlə üzvü ola bilməsə heç vaxt. Ancaq özündən sonra artırılmış mənsubiyyət şəkilçisi olan sözlə birlikdə bir cümlə üzvü olur. Gəlin baxaq buna. Fikir verin. Həm də ki bir şey deyim sizə. Qeyr mənəcələ asanlıqla kimin, nəyin suallarını vermək olur. Məsələn, çoxdur. Düzdürmü? Xəbərdir. Nə çoxdur? Kitab vərəqi və, və ya da kitabın vərəqi, nəyin vərəqi kitabın. Yəni asanlıqla biz buna ınşə cisl sarıb bilirik. Nəyin vərəqi çoxdur, kitabın vərəqi. Amma həm də cümlə üzvü kimi bu birlikdə olacaq. Nə e, nədir, necədir, nə qədərdir, çoxdur, nə kitab bərağı birlikdə cümlənin mübtədasıdır. Amma kitab mənim xoşuma gəlir. Burada nəyidir? xoşuma gəlir. Mənim xoşuma gəlir, daha doğrusu nə kitab fikir verirsiniz. Bu adlı xalla sözdür. Bunu biz necə bilirik? Asanlıqla biz buna nə sualını verdiyimiz kimi elə nə sualında qaldı. Amma biz buna nə sualını verdik, amma eyni zamanda nəyin sualını verə bilərik. Əgər nəyin su, bunu nəyin sualını verə bilməzsiniz. Mənim xoşuma gəlir nəyin? Mənim xoşuma gəlir kitab. Olarmı? Olmaz. Amma çoxdur, nə çoxdur? Kitabın vərəqi, nə çoxdur kitab vərəqi. Hər iki formada deyə bilərsiniz. Əgər nə sualla yavaşsa, nəyin sualını da verə bilərsizsə qeyri-müəyyən gəl cavab. Sonra qeyri-müəyyən təsirlilik hal və adlıq hal. Bu da fikir verisiz burada mən və bu əvəzliklərə natırımışam bura. Sonradan niyə artırmışam? İndi baxaq. Qeyri-müəyyən təsirlilik halı yadda saxlayın ki, demək olar ki 99% halda, yəni istisna da çox e, cüzi bir istisnalar var, onlar çıxmaq şərtilə 99% halda qeyri-müəyyən təsirlilik hal hər zaman təsirlilik felin yanında gəlir. Yəni nəyə həmişə şey, birinci felə baxın oxudum. Yəni oxu feili nədir? Təsirli fel. Avtomatik deyəcəksiniz ki, nəyi? Yəni ona görə heç düşünmədən bu sözü götürəcəksiniz qeyrəməyin təsir yalı. Nəyi? Kitabı. Yəni nə sualla yanaşır? Nəyi sualında verir? Nə oxudum? Kitabı oxudum. Kim? Mən. Yəni həm də bunu cümlənin əvvəlinə kəsdən kimi avtomatik müəyyən iyelik halı olacaq. Məsələn, ee indi bu sözlə bu sözün yerini dəyişək. Kitab sözü ilə mən sözün. Kitab mən oxudum olar mı? Avtomatik yeri dəyişən kimi olacaq kitabı mən oxudum. Yəni kitab sözü bura keçən kimi siz daha burada mən kitab oxudum dediyiniz kimi da kitab mən oxudum deyə bilməyəcəksiniz. Yerini dəyişən kimi, yəni təsirli fiilin yanından uzaqlaşdıran kimi avtomatik müəyyən yeyəlikalı üstünə götürəcək. Yəni götürüm burdan yerini dəyişin bu sözünə. Hə, mən kitab oxudum. İndi çevirim bununla bunun yerini dəyişin. Kitabı mən oxudum. Avtomatik müəyyən təsirli hal gəlib öz yerini tapır. Amma bunu dəyişin. Bu kitab mənimdir. İndi bu kitab mənimdir, kitab bu mənimdir demək olmaz, amma başqa bir söz artıraq. Məsələn, kitabı keçəcək tərəfə, eee, və ya hələ çıxardaq yerindən kitab e, tutaq ki, nə edək? Mm, kitab mə, sadəcə elə kitab mənimdir də de demək olar. Kitab mənimdir. Yə, nəyi mənimdir demirsiniz axı? Yəni kitab mənimdir, qutardı getdi də, adlıq qaldı. Yəni bunu çox rahat tapmağın üsulu budur. Cümlədən çıxartmaq, yəni belə deyək də, hər iki sözün xəbərinə baxın bu artıq bizə kömək eləyəcək. Bunun xəbəri nədir? Əvəzliklə ifadə olunub. Amma bunun xəbəri nədir? Təsirli feildir. Yəni təsirli feil özündən əvvəl demək olar ki, hər zaman təsirli hal şəkilçisi qəbul edmiş söz istəyir. Söz xəbəri tapdınızmı? Bundan əvvəl ismini görürsünüzsə, bilin ki, o isim də e, yəni bu formada olan bir isim görsəniz, bilin ki, artıq o qeyri-müəyyən təsirli yaldadır. Yəni birbaşa müəyyən formada verməyibsə. Yəni bunu ən rahat tapmağın yolu budur. Bu kitab mənimdir, amma necə nədir? Mənimdir nə kitab? amma o hudum nəyi kitabı avtomatik olaraq orada e, belə deyək də istəre bilirik ki gətir qoy o mənim şəkilçimin yerinə bu belə sonra e, müəyyən miqdar sayı ilə isim arasında işlənən nümayitəvi sözlərdə kəmiyyət fərqi nədir e, bir çox belə deyək də abituriyentləri ümumiyyətlə müəllimlər bir çox müəllimlərin də müdavilərin də eləcə də əsas da abituriyentlərin də e, çaşdığı məqamlardan biridir deməli Biz müəyyən miqdar sayı ilə çıxmasını işlərinə numerativ sözlərdə kəmiyyət fərqi nədir, buna toxunacağıq indi. Burada qeyd eləmişəm, deməli, hansı sözlər kəmiyyət fərqi əmələ gətirir, əsasən hansı sözlər gətirmiş? E, məsələn, bəzilərini yazmışam: baş, göz, dənə, nəfər kimi e, numerativ sözlərimiz var ki, bunlar kəmiyyət fərqi əmələ gətirmir. Sürü, cüt, dəstə və s. kimi numerativ sözlər isə kəmiyyət fərqi əmələ gətirir. Bu nə deməkdir? Bunun burada izahını da yazmışam. İndi şifahi olaraq da izah eləyəcəm, əyani şəkildə də göstərəcəm. Deməli, kəmiyyət fərqi nədir? Bunun ən sadə belə deyək də, loral dildə izah eləyəcəm sizə. Məsələn, baxın, gəlin birinci nümunəyə toxunaq. 5 baş qoyun. Yəni əgər siz buna 5 qoyun deyəndən sonra 5 baş qoyun da deyisinizsə, burada nə isə kəmiyyət fərqi dəyişdimi? Yəni siz əvvəldən baş düşün çıxardın. Deyin 5 qoyun. Nə oldu? Bilirsiniz ki, 5 dənə qoyun var. Bir də deyim 5 baş qoyun. Nəfər dəyişdi ki. Kəmiyyət fərqi dəyişdim, heç bir fərq dəyişmə. Yenə 5 nəfər, 5 dənə, 5 baş qoyundur. Yəni bunun heç bir kəmiyyət fərqi yaranmadı. Eləcə də 2 göz otaq, 2 otaq. Yəni siz yenə də bilirsiz ki, otağın 2 dənə otaq, e, evin 2 otağı var. 2 dənə qələm. 2 qələm və ya 2 dənə qələm. Nəsə fərq varmı? 2 dənə qələm. Baxın, bu 2 dənə qələm var. Mən buna 2 qələm də desəm, 2 dənə qələm də desəm, bunun heç bir fərqi olmayacaq. Yenə 2 dənə qələm olacaq. Və ya həm də 3 nəfər insan üç insan və ya üç nəfər insan. Buna siz, yəni heç busaq bu sözləri əzbərləməyin. Mən bunları sizə əzbərləmə üçün yox, özümüz artıq bunu dərk eləmək üçün bu cür izah verirəm. Heç bunlar əzbərləyib gedib götür məsələdirlər. Qarşınızda belə nümayətiv söz çıxdı, avtomatik cümlədə işlədir. Hə üç nəfər insan. Hə, deməli nəfər sözün üç insan, üç nəfər insan. Deməli nəfər kəmiyyət fərqi əmələ gətirmir. Amma indi fikir verin. Bir sürü quyun. Hə. İndi bax burda fərqə baxın. Bir qoyun deyəndə konkret olaraq bir dənə qoyundan danışırsınız. Amma bir sürü qoyun deyəndə siz bilmirsiniz ki, sürünün içində nə qədər qoyun var. 50 dənə də ola bilər, 100 dənə də ola bilər, 500 dənə də ola bilər. Kəmiyyət fərqi budur. Və həm də iki cüt ayaqqabı. İki ayaqqabı, e, yəni bilib-bilməməyiniz şərt deyil. Əsas odur ki, kəmiyyətin fərqi çoxalır. İki ayaqqabı deyəndə konkret olaraq iki dənə ayaqqabadan gedir söhbət. 1 2. Və amma ikinci toyuq qabı deyəndə artıq bu oldu 4 dənə toyuq qabı. Kəmiyyət fərqi yarandı. Yəni bu artıq fərq yaratdı, kəmiyyət fərqi. Sonra, daha doğrusu gül. Sonra bir dəstə gül. Bir gül deyirəmsə, yəni söhbət bir dənə güldən gedir. Bilirsiniz ki, konkret olaraq hə, bir dənə güldür. Bir dənə qızıl güldür. Bir də deyirəm bir dəstə gül. Dəstənin içində 30 dənə də gül olar, 40 dənə də gül olar, 50 dənə də və s. elə xır. Yəni kəmiyyət fərqi budur. Bunu yadda saxlayın. Yəni mən Bir çox qayda kitablar görmüşəm və heç birində bunun izahını görməmişəm. Bəlkə siz görümüsünüzsüz deyə bilmərəm. Mən şəxsən bunun izahını görməmişəm ki, hansısa kitab bunu xüsusi belə detallı, incəlik, incəliklə belə deyək də, izah eləsin ki, bu kəmiyyət fərqi nədir və əksər vaxtlarda görmüşəm qruplarda, Facebook-da, Instagram-da, hansısa sosial şəbəkədə fərq eləməz. Tez-tez -te soruşulur ki, bu kəmiyyət fərqi, sual atılır ki, kəmiyyət fərqi nə deməkdir? Yəqin ki, bundan sonra E, videonu izləyənlərin ən azından videonu izləyənlər arasında bu sual qalmayacaq. Yəni əgər belə bir şey düşünürsənsə, kəmiyyət fərqi, kəmiyyət fərqini tapmağın ən asan yolu. Da gedib orada söz əzbərləməyin. Konkret olaraq bu formada qoyun tapın. Yəni çox sadə bir e, formasını izah elədim. Sonra e, ən axırıncı toxunacağımız mövzu əsl nümayitəvi sözlər. Ümid edirəm dedik ki, nümayitəvi söz, nümayitəvi söz mövqeyində işlənənlər, bir də əsl nümayitəvi sözlər. Bunlar nədir? Burada onu da qeyd eləmişəm. Əsl nümayitəvi sözlər və nümayitəv söz ola bilən sözlər. Bu nə deməkdir? Əsl nümayitəv söz nə deməkdir? Yalnız nümayitəv söz kimişlər. Məsələn, beş nə baxın burada yazmışam. Nəfər, dənə, dəst, cüt, metr, ton, kilolitr və s. Nə deməkdir bu? Bunu yalnız siz e, konkret olan nümayitəv söz kimişlərsiniz. Məsələn, beş nəfər insan, 2 e, dənə məsələn deyək də, 2 dənə kitab, bir dəst paltar, 2 cüt ayaqqabı, e, yəni 5 metr nəsə bir şey 5 metr yol getdim məsələn deyək də 1 ton su 2 kq e, məsələn kartof 5 litr süd və s. və ilə xır. Yəni bunu siz yalnız nümayitiv söz kimi işlədirsiz. Bir də var ki, nümayitiv söz ola bilən sözlər. Bu nə deməkdir? Bunlar əsl nümayitiv sözlər deyil. Əsl nümayitiv sözlər budur ki, bunlardır ki, bu kimi sözlər. Yalnız nümayitiv söz kimi işlədirlər. Bunlar başqa əsas nitq hissəsi də ola bilər. Məsələn vaqon deyirəm ki, bir vaqon insan gəlir. Bu nümayətiiv söz mövqeyində istifadə edirəm. Amma deyirəm ki, vaqon gəlir. Bu artıq oldu isim. Və yaxud da iki vedrə su olur nümayətiiv söz, amma deyirəm ki, vedrə mənim xoşuma gəldi, nə bilim, vedrə nəsə bir şey isim olur. Və yaxud da dəstə. Bildiyimiz, məsələn, kör oğlunun dəstəsi və ya hansısa bir dəstə, yəni ordunun baxımından deyirsən ki, dəstə gəldi üstümüzə, nə dəstə isim oldu, amma deyirəm iki dəstə gül, bu artıq gedir olur nümayətiiv söz və artıq baş. Hə, yəni, iki baş qoyun, bir də var deyirəm ki, baş nə? İnsanın başı olan. Baş bu olur isim. Əsasən tiksirsə. Əncə top. Bir də var, futbol oynadığımız top. Əsasən tiksirsə, amma iki top parça gəlib olur, eee, numayətiv söz. Məsələn, bu kimi sözlər çox uzada bilər. Məsələn, diş, göz. Məsələn, iki göz otaq, insanın gözü. İki diş sarımsaq, insanın dişi, nə bilim, iki qaşıq yemək, sonra evdəki yemək yediğimiz qaşıq və sair bu kimi sözlər. Yəni bunları ə e, nümayişi yazmışam, artıq özünüz tapa biləcəksiniz. Sadə bir yolu var. E, yəni baxın görün, bunu əsasən tikisət kimi işlədə bilirsizsə, bu əsl nümayitəb söz deyil. Yox, yalnız əsl e, yalnız nümayitə söz kimi işləyirsə, deməli əsl nümayitəb söz budur. Belə əziz izləyicilər, əziz müəllimlər, əziz şagirdlər və bütün izləyicilər, bu günki ümumi yəni toxunacağımız qızıl qaydalar bu qədər. Ümid edirəm ki, e, videodan razı qaldınız. Razı qaldınızsa Video bəyəni və yazmağı unutmayın. Çox sağ olun. Növbəti video izahlarda görüşərik.